Əvvəlcə qurutmuş əti qazanda pişiririk. Sonra bunu necə düzəcəyik hələ üstünə? Hə. Olduğu kimi. Bu buğa düzən xıngal pişiririk. Xıngalı düzməkdən ötürü ətləri birinci sıra ilə yerləşdirmək lazımdır. Sonra xəmir yoğuracaq. Tam olan qədər un götürürəm də. İndi unumuz çoxdur. Unun lazım olan qədərini götürürəm. Una qatırıq buz. Olur. Ondan sonra su ilə yoğururuq. İşte sonda rahat yeyir, yaxşı olur da. Əlavə eləyək. Hazır qəzeti gətirək xamura. Biraz saxlayacaq da bir tikə. Hazır olandan sonra qazanda qaynayır. Bəh-bəh-bəh. İndi ətlərin üstünü yayıb, kəsib, doğrayıb düzəcək xəmirləri. Hazır kündələr eləyirik. Bizim da rahat olsun. Xəmir özünə gəldi. Xəmiri nam nazik yayacağıq. Xəmirimiz daha hazırdır. Yaxşı özünə gəlibdi. İndi yayırıq. Ətin üstünə düzəcəyik. 20 dənə kündə var. 20-sini də yayıb, kəsib. Üstündə düzəcəyik. Yağ səpib arasına. Yəni indi o olan içində olan bitkə suyun buxarı ilə qaynaya-qaynaya bişəcək də. Qalan xıngalları da üstünə yığacaq.
Kazanı devrilmeden sonra pek şey olur. Bunun kazanı devrilmeden sonra. Xingal da hazırdır. İndi çıxartacağıq. Hazır pişmişini çıxartırıq. Pişmiş hazır. İndi əti də bu da xingal üstünə qoyacaq və əllə hopur hopur içəcək. Bəh bəh bəh. Afiyet olsun.